Salamlar, mən Jali. Yenə də hava limanında bu Airways qeydiyyat bölməsinin qarşısında olduğuma görə sizləri maraqlı və faydalı video gözləyir. Artıq bir ildən çoxdur ki, bu Airways-dən aktiv şəkildə istifadə edirəm, bununla bağlı paylaşımlar edirəm və çox saylı suallar alıram. Bu suallardan heç cür bitib tükənməyəni isə bu bagaj şərtləridir. Bel çantası, yəni rüqzaq keçirsəm olar, kompüter çantasında əşyalarımı keçirsəm olar, bəs kamera çantası necə, uşaq qidasından nəyə keçirə bilərəm, əlimdə paket keçirə bilərəm və s. Bugün bu video vasitəsilə bütün bu sualları cavablandırmaq istəyirəm. Odur ki, yaxın əyləşin. İlk öncə əl yükü, əl çantası və yük ilə bağlı məsələyə aydınlıq gətirmək istərdim. Əl çantası dedikdə, bu ölçülərə uyğun qadın əl çantası və ya kişi portfeli nəzərdə tutulur. Biletin tarifindən asılı olmayaraq, siz tam ödənişsiz şəkildə əl çantası ilə səyahət edə bilərsiniz. Yük dedikdə isə 10 kilogramlıq və 23 kilogramlıq bu ölçüyə uyğun çamadan və çantalar nəzərdə tutulur. Onlar təyyarənin bagaj bölməsində daşınır. Əl yükü dedikdə isə 10 kilogramlıq bu ölçülərə uyğun eynən çamadan və çantalar nəzərdə tutulur. Onlar təyyarənin salonunda daşınır. Həmçinin qeyd edim ki, Buta Airways 3 fərqli aviabilet tarifi təklif edir. Büdcə tarifi nə bagaj, nə əl yükü daxil deyil. Standart tarif 10 kilogramlıq bagaj daxildir və təyyarənin bagaj bölməsində daşınır. Super tarifə isə 23 kilogramlıq bagaj, 10 kilogramlıq əl yükü, həmçinin də hava limanında pulsuz qeydiyyat daxildir. Bunlardan əlavə olaraq, Buta Airways öz sərnişinlərinə əlavə bagaj almaq imkanı yaradır. Bunu siz web-sayt üzərindən, aviakassalardan və havalimanında qeydiyyat bölməsindən əldə edə bilərsiniz. Qeyd edim ki, 23 kilogramlıq bagajın qiyməti 20 avro təşkil edir, havalimanında aldığınız təqdirdə 25 avro olacaqdır. 10 kilogramlıq əl yükünün qiyməti isə 25 avro təşkil edir. Ümid edirəm, burada hər şey aydındır. İndi isə keçək əsas məsələyə. Təyyarəyə tam ödənişsiz şəkildə keçirə biləcəyiniz əşyalar. Bunlar bu ölçülərə uyğun qadın əl çantası, kişi portfeli, həmçinin portativ kompüter çantası, kamera çantasıdır, əgər təyinatı üzrə istifadə edilibsə. Həmçinin qeyd edim ki, üst geyimi olaraq palto, plaş, partbileti kostyum ilə də təyyarəyə daxil ola bilərsiniz. Bir də gül dəstəsi ilə gələ bilərsiniz, lakin ölçüsü əl yük ölçülərindən artıq olmamaq şərti ilə. Uşaqla səyahət zamanı lazım ola biləcək əşyalar, qida, yol beşiyi təyyarəyə daxil edilə bilər. Uşaq arabası isə bagaj bölməsində daşınır. Həmçinin qeyd edim ki, qoltuq ağacları əsa təyyarənin biyartəsinə yerləşdirilə bilər. Qatlanan kreslo araba isə bagaj bölməsində daşınır. Son olaraq isə təyyarəyə həmçinin çətir və oxumaq istədiyiniz material ilə daxil ola bilərsiniz. Videonu sona dək izlədiyiniz üçün təşəkkürlər. Siz artıq Buta Airways bagaj şərtləri ilə yaxından tanış oldunuz və inanıram ki, bütün suallarınıza cavab tapdınız. Çəklişdə göstərdiyi dəstəyə görə Buta Airways-ə minnətdarlığımı bildirirəm. Hər birinizə gözəl səyahətlər arzusu ilə hələlik.